Salam dostlar, kanala hoş geldiniz. Bugün üç bucaqda medianlara bakacağız. Bildiğim üzere medianlar bir nöqtədə kəsişir və kəsmə nöqtəsində təpədən başlayaraq 2-nin 1 nisbətində bölünür. Əgər siz də niyə sualını verirsinizsə, o zaman videonu izləməyə davam edin. İspata keçməzdən öncə SY medianı ortadan qaldıraq ki, artıq xətlər gözümüzü yormasın. AD mediandır, BC tərəfini D nöqtəsində yarıya bölür, yəni BDDC-yə bərabərdir. Həmçinin BF median olmasından alırıq ki, AF-imiz də FC-yə bərabər. İspata AB-yə paralel olan FD düz xətti çəkməklə başlayaq. Qeyd edək, FD paraleldir AB-yə. FD düz xətti AB-yə paraleldir, həmçinin BC və AC tərəflərinin orta nöqtəsini birləşdirən düz xətt oldu. Artıq burdan bizə məlumdur ki, FD deməli bu üç bucağın orta xəttidir. Orta xətt anlayışına istifadə edək. AB tərəfini 2 ilə işarə etsək, onda FD orta xətt onun yarısı, yəni A-yə bərabər olacaq. İndi üç bucaqda bucaqlara fokuslanaq. Biz dedik ki, FD AB-yə paraleldir. Oxlarımızı qoyaq. Burada çarpaz bucaqları, bərabər bucaqları axtarmağa başlayaq. Mən əgər ADF bucağına alfa işarə eləsəm, onun çarpazı, yəni BAD, həmçinin alfa bucağına bərabər olacaq. MFD-yə beta desəm, onda onun çarpazı kimdir? ABF. O da beta-ya bərabər olacaq. Bu ucaq artıq deməyə ehtiyac yoxdur. Qarşılıqlı olduqlarına görə bir-birlərinə bərabərdirlər. Mən deməli bu ucaqlardan aldım ki, A, B, M üç bucağı oxşardır. Bu ucaqların ardıcılığını qoruyuram. D, F, M üç bucağını. Onda tərəflərin nisbətini qeyd edək. AB-nin FD-yə nisbəti, AB-nin FD-yə nisbəti bərabərdir AM-in MD-yə nisbətinə. Mən AB-yə nə dedim? 2A dedim. FD-miz oldu A. Nisbətləri gətirdim, yenə yazdım. Yazaq burada AM-in MD-yə nisbətinə bərabərdir. A-larımızı ixtisar edək. Onda buradan nə alacağıq? AM-in MD-yə nisbəti bərabərdir 2. Yəni, AM-in MD-yə nisbəti göstərmək olar ki, 2-nin 1-ə nisbətidir. Bu qədər. Əvvəlcə də demişdik ki, bizim medianlarımız 2-nin 1 nisbətində bölünür. İspatımız bu qədər idi. Növbəti videolarda görüşmək üzrə.